Rusiyanın Qarabağda müvəqqəti yerləşmiş hərbi kontingentinin keçmiş komandanı general leytenant Rüstəm Muradov bugün İrəvana gedib. Yeni Sabahat xəbər verir ki, bu haqda Ermənistanın Infoport nəşri özünün Qarabağda yerləşən Rusiya hərbi kontingentindəki özəl mənbələrinə istinadla məlumat yayıb. Həmin mənbələrin məlumatına görə general Muradov sabah Bakıya gələcək və güya onun məqsədi erməni əsirlərinin yeni qrupunu İrəvana gətirməkdir.